Hamaga assalomu alaykum do'stlar. Bu innovatsion o'quv markazi Data va bizda bugun graduation party. Zamonaviy buxgalteriya kursi o'quvchilaridan boshlaymiz. Assalomu alaykum. Buxgalteriya zamonaviy buxgalteriya kursidan dars berdingiz 3 oylik kursda. Qanaqa bo'ldi? O'zi bizda hozir bizlar 2 guruhga bitirdi. 521-chi, 522-chi guruhga. 521 yana bolalari bu 521-chi guruhga Umar Damlan qrup qasadı. Birinci, ikinci ay nəzəri əməliyyat Umar Damlan da oxuyam. Üçüncü ayda Adinistə mən də oxudular. İndi bu ballara doğrusu köpsünə bir gəng qaldıq əməsə də. Bulan zor, yəni atıqamın əməsi bir xıldan bulanı. Standart əməsi, əməsi naqlıca oxuydu. Yaşam bu, nəsəm, ilim alışam, bunlar örgətsəm, heç nə çıxayım bu mavi. Yəni vidalaşım mən əsəm. İndi vidalaşım əməs bu. Prosta xayırlaşım, gələsə, köp ballan özü yine Ezinbek, Uluğbek, Atazan, Zəfərbek, paşta hər gün şöyədə bula. Hər gün geçdə gəlib, bu ağan nəsəsini, düşünməyən nəsəsini banda əməliyyatda işə vurdular. Kursu yegəndən gəlir, hə? Banda o tap, tek partiyə işlədim, bu olaraq əməsi. Hop, yaxşı, oxucularınızın fikirlərində bunu bulamaz. Assalamu alaikum. Özünüzü tanıştırayım. Mənim adım Ezinbek, Əxmət Çəlif. 3 ay davamında buğalçıya kursunda oxudik. Son bir ay davamında Fahriddin Dallandan birgəlikdə işlədik. Adinin istəsirini özü əvvəl kur işitgən edim, onun içinə işləyib görməyəm mən. Bu kursa gəlişdən əldim, buğalçıyanı mən biləməndə bolaram. Ləkin, gəyəndən sonra haqqı buğalçıya nə olduğunu görgəndən sonra bu fikirlərim özgərdi, bölümlərim xuda şükür buğalçıya bazı bir dərəcədə egəllədim. Hazır gündə yenə qrupamızdakı dəyərli bərçə özü buğalçıya sahası boyca işləyib, firma alıb, işləyib yürüdü. Kətə rəhmət, sağ olun. İsmim Muhammed Alkalandarov, Adenis proqramı boyunca 3 aylık kursa çıxdıq, 521-ci qrup var. Kurs asan İndi həmən ərsə başlanışında qiyim oladı. Başta şu qiyim olandan ki, 3-4 dərsdən ki, düşünün başlanandan ki, uzun asanlaş başlayıdır mənim. Düşünün üçün payda boğandan ki, nazır əbəddən ki, yenəm gəlib, şurada ustazımızdan düşünmə nəsələmiz, yəni sonra məsələn, başında xəyacanma boğuladı, başqa nəsələ, ürgən dərslərimiz, isimizdən çıxı getkən boğuşmak üçün, üçün nazır gəlib, başlanam, səhərbə, düşünməyənləyəm, dur gətib, düşünürtür bərə damıla. İsmim Zəhər Bey Kırozimov, şu Bolatiriya 521-ci qrupada təlim aldım, şəhə davamında. Ava yaxdı, əcaib, şu bir nümuqtə yaxşı, şu hər bir dərslə üzrünü yaraş, hər bir muvaffəqiyyət təbləm etilədi. Damla olan okulçular bulan münasəbəti yaxşı, örgətçiləri yaxşı, şu köpləb bölümdən aldıq. Komanda, bizə kirgilər doyma, komanda, komanda bölüb alışadı. Bu da stol atrafıda. Hamaga assalamu alaykum. Aleykum assalam. Qaysi kursni tugatdingiz? Buxgalteriya 522. Buxgalteriya kursi. Kim o'tdilar? Fahriddin Rahimov tomonlamiz. Avval kurs zo'r oldi, 3 oy davomida bir zo'r, bir pozitiv ruhda o'tdi darslarimiz. Kursning eng ajoyib tomoni nimada bo'ldi? Eng yoqqan tomoni nimada bo'ldi? Eng yoqqan tomon darslar zo'r olishi. Domonlamiz bir zo'r o'tdi nam darsdan. Kamchilikchi? Kamchilik görünmadi kamchilik. Bu aleyküm et salam. Sambatiyat geldiniz. Bunu aldın, kaç kursa doğru gelsin? Ofis. Ofis dersler, 627. grup. Temur Bey Krakın Utta. İndi kaç kursa başlayacaksın? İndi boldu, indi buhalteriyen bitirdik, indi işlemiz. İndi işlemiz. Ustazın zaten kurcilik alakadan şey kırıptı. Ama ben şu... Merhaba şu... Firmam açıldı. Bize de biz buhalteri timde firmam açtık hazırda. Xuda xalasa birinci gündə iş başlanadı konkret. Hamaga omad tilaymiz, sağ bo'ling. Assalomu alaykum. Assalomu alaykum. O'zingizni tanishtiring. Atabayev Atabek. Qaysi kursni tugatdingiz? Ofis dasturlash. Ofis dasturlarida ishlash, to'g'rimi? Nurbek ustozingiz. Ha. Qanaqa bo'ldi darsingiz? Darslar endi qiziqarli o'tdi. Ilayga iloji bo'lsa yana o'qish niyatim bor. Qaysi kursni o'qishadingiz? Bu sal Tebrbek Madrahimov ofis dasturlarida. Oh, yana bir marta Xoş, öz iş fəaliyyətimi başlamaq üçün aynı şu vaxtdan başladı. Oxuş, özü məktəbdə oxuş vaxtında qızı qaradım öncə. Şunun üçün oxuş hizasını tələdim. Yaxşı, işləyiniz yoxdur. Hop, mənə biz yenə bir tə graduation party together. Siz isə bu graduation partydə yox ediniz. Əgər siz xan mənə şunda sertifikatlar gəyə bolışını, işgə, umumən, öz gələcəyiniz, maqsadiniz nə qoyuşunu oxuləsəngiz, dataga kirin, datan eşqləri doyması üçün açıq.